Bu nə geyim bədə? Ne diyeyim bu ne giyindi? Ben evden gelmişim bura. Evden gelmiş. Bu nə danışıqdan məndən danışırsan? Ne diyeyim ne danışam? Normal danışam. Değil evden geldim. Hiç bu ne giyindi? Ben de gayet direm ki evden gelmişim. Nə danışırsan? Nə danışırsan? Güzel diyeyim. Deyirəm, mən evdən gəlmişəm, yəni məktəb vaxtı. Ben diyeceksin kadın. Məktəbdə deyil. Ben de evden gelmişim. Deyilən ton var da, tonuna bak. Sən məndən WhatsApp almasan hansı an məktəbə gedərsən? Ben size danışam. Ben size ne diyeyim? Yəni mən məğluma düşənməkdən ki, mən sizin də deyən görürüm, bizim də yaxşı sıfır yazıb saxlamalısınız sinifdə, gəlib məndən danışmaq zorunda. Ay ben Ne kadar bunlar çoğuldu bunlar, öyle bir robotlar ya bunlar. Sen gelip bana demezsin ki, ay ben de kurban olun, valla sizden razı olsun. Gelip bana yazar buradan zaman verirsen sen. Hasta versen, senin böyle yakışılık olsun, ölmüşsen sen gel kuşuyla danışırsan. Ben normal tonda danışam. Normal değil. Ben burada hiç size artık ise danışmamışam burada. Ne demek istəyirsin, bir önlü polisi bərbat eləyərdim sən. Heç olmasa mədəniyyətiniz olsun, adam kimi gelin, baş tüpədir, masanı düz deyirsin, üzürlü sayın, hazırlığa getmişik, mən də başa düşəcəm. Gəlin bir adam şirin fotoğrafına borcumda. Yoxsa müqavilə yazmışam, müqaviləm körlüğündür. Tam olsa bilirəm, o vaxtdan var, neysə bunun psikolojik durumu var. Arkadaş gəlməsə ha, mən ən axmaq adamım, polisə verib onu zərl eləyəcəm. Sabah səndən şikayət edib. Səndən şikayət gedib naziriyə. Naziri gəlib yoxlayacaq. Sənin burada olmamağını demədi ki, mən səni gizlədim. Ben sana bir tane psikolojim da var da Röya. Sən bu məktəbdən sağ istatarsan, mən burada məsələni. Onu mən eləməyəcəm, onu nazirlikdən gələn eləyəcək.